Mən sizə cəsur, igid bir şəhidimizdən danışacağam. Qoranbə rayonu Yolqullar kəndində dünyaya göz açmışdı qəhrəman. Qəhrəman doğulduğu Eldəovabada xatirə hörmət qazanmış, tərbiyəli, əxlaqlı bir gəncdir. Orta məktəbi başa vuran qəhrəman həmçinin vətana olan borcunu yerinə yetirmək üçün hərbi xidmətə getdi. Qəhrəman hərbi xidmətdə özünə yaxşı dostlar, tanışlar qazandı. Hərbi xidməti başa vuran qəhrəman öz valideynlərinin yanına qayıtdı. Qəhrəman vətənini sevirdi. Qəhrəman torpağını sevirdi. Qəhrəman millətini sevirdi. Buna görə də Heç bir yerdə işləmək istəməyən qəhrəman yenidən könüllü olaraq hərbi hissələrin birinə xidmətə qayıtdı. Bir neçə il həvəslə, ürəklə vətəninə xidmət edən qəhrəman arzular içində, ümidlər içində yaşayırdı. Qəhrəmanın arzuları, ümidləri var idi. Arzularından biri onun valideynlərinin xoşbəxt olması, onun valideynlərinin üzünün gülməyi idi. Qəhrəmanın özünün şəxsi arzuları da var idi. Qəhrəman ailə qurmaq istəyirdi. Qəhrəman toy nişan eləmək istəyirdi. İstəyirdi ki, qəhrəmanın anası, atası qəhrəmanın toyunda qol qaldırıb oynasınlar. Təəssüf var olsun. Qəhrəmanın arzuları, istəkləri yarıda qaldı. Hamımız bildiyimiz kimi, 2-ci Qarabağ müharibəsi başladı. Qəhrəman yoldaşları ilə birlikdə ön cəbhədə döyüşə girdi. Onun yoldaşlarının dediyinə görə, qəhrəman Onlarca düşmən məhv elədi. Qəhrəman qorxmurdu. Qəhrəman onlarca düşmən texnikasını məhv elədi. Qəhrəman düşmənin qülləsindən qorxmur. Qəhrəman eləcə qabağa atılır. Canı bahasına vətənnini, torpağını düşməndən xilas etmək istəyirdi. Döüşlərin birində qəhrəman əlindən ağır yaralanır. Onu hərbi qovtuğa gətirirlər. Az bir müddət keçməmiş qəhrəman yenidən döyüşə getmək istəyir. Yaxınlarının, həkimlərin deməyinə baxmayaraq qəhrəman yenidən döyüşə gedir. Qəhrəman dostlarını döyüş bölgəsində kaç qoymaq istəmir. O yenidən əli yaralı, yaralı döyüşə qatılır. Qəhrəmanın qəhrəmanlığı deməklə uğur tarası deyil. Azad elədiyimiz Qarabağ torpağında qəhrəman və qəhrəman kimi şəhidlərimizin qona türküsü. Biz əsrlər boyu Heç bir vaxtları unutmayacağam. Ona görə ki qəhrəman döyüşə getməyən doğmalarının, yaxınlarının əvəzinə də döyüşdü. Qəhrəman qəhrəman kimi döyüşdü. Qəhrəman milli qəhrəmanlığa layiq bir əsgər kimi, bir vətən oğlu kimi döyüşdü. Qəhrəmanın Şəhidlik xəbəri hamımızı üzdü. Düzdür, qəhrəman uca zirviyə şəhidlik adına qalxıb. Şəhidlik adı hər bir insana nəsib olunmur. Yenə də qəhrəmanın yarımçıq qalan arzularına görə, qəhrəmanın üzülən valideynlərinə, doğmalarına görə yenə də deyirəm bizdən ötürü bizlərdən ötürüb canını fəda edən qəhrəmana görə üzülməmək olmaz. Əlimizdən nə gəlir? Şəhidlərimizə rəhmət demək, qazilərimizə şəfa diləmək, onların doğmalarına səbir diləmək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə Şəfa versin. Allah onların doğmalarına səbir versin. Vətən sağ olsun.